Fevralın 25-də saat 11 radələrində Lerik rayon sakini Xalid Eyvazovun idarə etdiyi Toyota markalı avtomobil rayonun Vələçola adlanan ərazisində yoldan çıxaraq çaya aşıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən RTV-yə verilən məlumata görə, nəticədə avtomobildə olan sərnişin İsmayıllı rayon sakini 1959-cu il təvəllüdlü Telman Bağırov ölüb. Sürücü və digər sərnişini isə xəsarət alıblar. Faktla bağlı araşdırma aparılır.